Hüseynzadə vaxtı ilə yazırdı. Əsas məsələ hansı sürətlə çalışmaq, nəyə çalışmaq və nə öyrənməkdir. Bir millət üçün hər şeydən öncə arzu ediləcək şey qüvvətdir. Zamanımızda millətlərin nicatına, səadətinə yeganə vasitə budur. Bir millətin qüvvət kəsb etməsi, əhalinin çoxalmasına, fərdlərin səhhət və sağlamlığına və müxtəlif ünsürlər arasında mənəvi irtibatın artmasına bağlıdır. Əhalinin artması ruhi və fiziki sağlamlıq, mənəvi rabitə, sərvətsiz, sevgisiz, gözəl əxlaq olmadan olamaz. Bu səbəbdən əvvəlcə cahil olmamağa çarə aranmalıdır. Sərvət qazanmağın yolları öyrənilməlidir. Fəsadlı əxlaqın önü alınmalıdır və əl-axsus qarşılıqlı sevginin artmasına çalışılmalıdır. Xatırladım ki, bu Əli bəy Hüseynzadənin fikirləridir və millətlərin nicatını arayarkən vaxtilə Türk qəzetinin 56-cı nömrəsinə yazdığı məktubdan bir parçadır. Əli bəy Hüseynzadənin məktubunda daha sonra oxuyuruq. Ancaq şu gözəlcə anlaşılmalıdır ki, bu millətin və ya ümmətin maddi və mənəvi tərəqqisi qarşılıqlıdır. Yəni, yardımlaşmanın əsasına dayanır. Türklərin bir qismində yaranan tərəqqi digər qisminə əks edər, təsir edər. Məsələn, Osmanlı dininin təkamülü Qırımlıların, Qazaqlıların və ya Şirvanlıların da dilini islaha xidmət edər. Çin Türkistanı bir Fransa qədər, heç olmasa bir Flemeng, Belçika qədər mütərəqqi bir məmləkət olsaydı, bunun Osmanlı türklərinə də bir faydası olmayacaqdı mı? İslam aləmi və ya türk məmləkətləri münbüt olmayan bir çölbiyaban halını aldığı təqdirdə, əmin olunuz ki, Osmanlı mədəniyyəti nə qədər çalışsa da, yenə bu biyabanın ortasında bir vahədən başqa bir şey olamaz. Bir məmləkətin başqalarına alaq basmış ikən, orta yerdə bir iki bağın şu illətdən tamamilə məsum qala bilməsi çox müşküldür. İslam, türk, hər tərəfdə tərəqqi eləsə, qüvvət bulsa, Osmanlı məmləkətləri də o aləmin içində bir vahə deyil, bəlkə bir behişt olar. Bu səbəbdən məsələ ittihad, yaxud tövhid məsələsi deyil, bir-birimizi tanımaq, sevmək, mədəniyyət yolunda bir-birimizə kömək etmək məsələsidir.